Gün ərzində peyvənd olunanların sayı 202 nəfər olub. İndiyə dək isə ümumilikdə 947.947 nəfər vaksinasiya prosesində iştirak edib. Yoluxma isə yenə də artmaqda davam edir. Koronavirusun qurbanına çevrilənlərin sayı çoxalır. İnfeksionist Namiq Nəbiyev bildirdi ki, vaksinasiya virusla mübarizədə böyük rol oynayacaq. Buna görə də vaksinasiya prosesi nə qədər sürətlə həyata keçirilsə, bu bəladan o qədər çox uzaq olarıq. Peyvənd olunmağımıza məsul olmayaraq insanlar məsafəni saxlamalıdırlar. Dediyimiz kimi 3 qayda, qızıl qaydalar var ki, məsafə saxlanılsın, əllər vaxtı-vaxtına dezinfeksiya edilsin və insanlarla belə deyək kontakt halının az olması lazımdır ki, bu insan bəladan biz inşallah qutaraq. Müşahidələrimiz onu göstərir ki, çox effektlidir və bunlar hətta İngiltərə mutasiyasına uğramış formalara da çox güclü təsir edir. Onun üçün də bizim dövlətimiz hardan imkanı düşürcə o peyvəndlər də ölkəmizə daxil olur ki, insanlarımız vaxtında peyvəndləşmək üçün cəlb olunsun, bəlanı qutaraq inşallah. O vacibdir və düzgün də gətirilir. Şükür Allaha artıq bizim dövlətimizdə bu var. Yalnız vətəndaşlarımızdan xahişimiz ondan ibarətdir ki, vaxtında getsinlər peyvəndlərini istifadə edəsin. Qeyd edək ki, vətəndaşların koronavirus peyvəndi ilə bağlı saxta sənəd əldə etməsinə dair məlumatlar da yayılır. Təbib tərəfindən bu məsələyə münasibət bildirilərək, qeyd edilib ki, təbib olaraq hər kəsi sözü gedən neqativ hallardan çəkinməyə dəvət edirik. Unutmayaq ki, vaksin bizim sağlamlığımızın qorunması və yenidən normal həyata dönə bilməyimiz üçün yeganə vasitədir. Onu da bildirək ki, təbib yalnız Abşeron, Sumqayıt və regionlar da daxil olmaqla vaksinasiya prosesinin təşkili ilə məşğuldur və sadalanan neqativ hallarla qarşılaşdığınız zaman hüquq mühafizə orqanlarına müraciət etməyiniz xahiş olunur.